Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram. Səhiyyə televiziyasında tibb xəbərlərinin vaxtıdır. Studiyada sizinlə mənəm Günel İbadova. Xatırladım ki, xəbərlərə Baku City Hospitalın uroloq-androloqu Mirikmət Qiyasovun sponsorluğu ilə baxırsınız. Və əgər böyrəklərinizdəki daşlardan Perukan üsulu ilə tamamilə ödənişsiz qurtulmaq istəyirsinizsə, icbari tibbi sığorta xətti ilə 050-662-6992 nömrəsinə zəng edib həkimin qəbuluna yazıla bilərsiniz. Keçid edək xəbər. Gün vurma zamanı nə edirsiniz? Əgər çox uzun müddət günəşin altında qalmışsınızsa və bunun fəsadları varsa, eyb yox keçər deyirsinizsə, sizə pis bir xəbərim var. Dünyada gün vurmadan ölənlərin sayı 30% risk faktordur. Bunu daim yadınızda saxlayın və əgər uzun müddət günəş altında olmuşsunuzsa, gün vurma hiss edirsinizsə, mütləq həkimə müraciət edin və adətən təcili tibbi yardım şöbələrinə mütləq müraciət etmək lazımdır. Bəs təcili yardım gələnə qədər vətəndaşlar nə etməlidir ki, gün vurmanı ən azından ağırlaşmadan qorusunlar? Bu barədə bizə Baku City Hospitalın həkimi danışıb, eyni zamanda həkim təcili yardım şöbəsinin müdürüdür, Ağamalıyev doktor dinləyək, baxaq görək, gün vurma zamanı ilkin olaraq eləməli olduqlarımız nədir? Gün vurması ilə ölüm riski 30%-ə qədərdir. Zərər çəkənə vaxtında tibbi yardım göstərilmədikdə ilk mərhələdə başlayan patoloji dəyişikliklər sürətlə irəliləyir və xəstənin vəziyyəti tezliklə ağırlaşır. Dəri solğunlaşır və mavi rəng alır. Gün vuran şəxs bəzən huşunu itirir, qeyri-ixtiyari nəcis və sidi sızdırır. Bədənin istiliyi 41 dərəcəyə qədər yüksəlir. Bu da ciddi ağırlaşmaların inkişafına səbəb olur. Bəs gün vurma zamanı ilkin olaraq nə etməliyik ki, ağırlaşmalar baş verməsin? Bununla bağlı Baku City Hospitalın təcili tibbi yardım şöbəsinin rəhbəri Ağamalıyev STV tamaşaçıları üçün məsləhət verib. Gün vurma zamanı ilk yardımı bilmək üçün ilk olaraq gün vurmanın nə olduğunu bilmək lazımdır. Günəşin infraqırmızı şüalarının birbaşa mərkəzi sinir sisteminə təsiri nəticəsində beyin toxumasının həddən artıq qızmasıdır gün vurma. Gün vurmanın bir neçə əlamətləri vardır ki, bunlara baş ağrıları, baş gicəllənmə, nəbzin tezləşməsi, təngə nəfəslik, ümumi zəiflik, göz bəbəklərinin genəlməsi, bədən temperaturunun 38-41 dərəcəyə qədər yüksəlməsi, ağır hallarda isə ürək bulanma, qusma, burun qanamaları, hətta huşun itməsi belə baş verə bilər. Bu zaman ilk yardım olaraq biz nə edə bilərik? Xəstəni sərin yerə və yaxud da kölgə yerə çəkmək, təmiz oksigen təminatını artırmaq, xəstəni uzandırmaq lazımdır. Sərin, mümkünsə mineral su vermək lazımdır. Xəstənin üst geyimlərini yüngülləşdirmək, yaxasını açmaq, bədənini sərin su ilə islatmaq, mümkünsə sinəsinə nəmləşdirilmiş parça qoymaq. Əgər huşu pozulubsa və ya tənəffüs yoxdursa, peşəkar həkim briqadası gələnə kimi süni tənəffüs vermək və dolayı ürək masajı etmək lazımdır. Xəstədə əgər qusma olarsa, bu zaman xəstəni yan üstə çevirmək daha vacibdir. Qusuntu kütləsi tənəffüs yolunu tutmasın. Xəstəyə yerində ilk yardım göstərdikdən sonra yaxşı olar ki, ən yaxın tibb müəssisəsinə çatdırılsın xəstə. Gün vurmadan qorunmanın ən yaxşı yolu günəş şüalarının daha kəskin beyin toxumasına təsir elədiyi saatlarda, yəni gün orta saatlarında təxminən saat 11-17 aralığında günəş şüalarından mümkün qədər yayınmaq lazımdır. Gün vurmasından şübhələriniz varsa, mütləq təcili tibbi yardım xidmətinə zəng edin. Baku City Hospitalın təcili yardım xidməti 24 saat xidmətinizdədir. Əlaqə nömrələri 012-980. İyun beynəlxalq qaçış günüdür. Bir çox həkimlər deyir ki, çox qaçmaq insana ziyandır, bəziləri də deyir ki, xeyirdir. Bir çoxu deyir ki, marafonda uzun məsafələrə qaçan insanlar çox az yaşayır, digərləri isə passiv həyat tərzinin insanın həyatını son verməyinlə bağlı çox dəhşətli statistikalar açıqlayır. Kimə inanmalı? Bütün bu suallarımızın cavabını isə Baku City Hospitalın kardioloqu Validə xanım Ağayeva verib. Baxaq görək, insan qaçmalıdır, yoxsa yeriməlidir? Qaçmaq xeyirdir, yoxsa zərər? Bəzi mütəxəssislər səhər və yaxud da gecə yatmadan öncə qaçmağın insanların sağlamlığına xeyir olduğunu, digərləri isə ziyan olduğunu bildirir. 5 iyun qlobal qaçış günüdür. Hər yaş və peşədə insan bu gündə qlobal qaçış günü web saytında qeydiyyatdan keçməklə marafonlarda iştirak edir. Bəs bu təbliğat həqiqətən bədən üzvlərimizə, orqanizmimizə xeyirdimi? Axı bəzi mütəxəssislər xüsusilə peşəkar idmançıların, qaçış ustalarının az
yaşamağı ilə bağlı diskussiyalar açır. Mövzu ilə bağlı Baku City Hospitalın kardiyoloqu Validə xanım Ağayeva danışıb. Bildiyiniz kimi, ürəyin əsas funksiyası qanı pompalamaq və arteriyalar vasitəsilə bütün orqanizmə çatdırmaq. Qaçış zamanı bu proses sürətlənir və ürək daha böyük yüklənməklə işləməyə başlayır. Buna görə qaçışa başlamazdan əvvəl ürəyin sağlam olub-olmadığını öyrənmək lazımdır, yəni müayinədən keçmək lazımdır. İnsan ürəyi sağlam olsa belə, o heç vaxt idmanla məşğul olmayıbsa, birdən-birə intensiv qaçışla məşğul ola bilməz. Bu zaman ürək bu yüklənməyə dözə bilməyəcək. Pasientdə təngi nəfəslik, ürək nahiyəsində ağrılar, ürək döyüntüsü, sağ qabırğa altında ağırlıq və ağrılar başlayacaq. Buna görə qaçışla məşğul olmaq istəyən insan ilk növbədə orta tempdən başlamalıdır. Qaçışdan əvvəl qızdırıcı idman hərəkətləri eləməlidir. Tempi yavaş-yavaş qaldırmalıdır. Qaçışdan əvvəl çox yeməməlidir və qaçış zamanı az miqdarda qurtum-qurtum çiy su içməlidir. Əgər qaçmaq həyat tərzinizdirsə, ildə bir dəfə check-up müayinəsindən keçməyiniz məsləhət görülür. Ürək check-upını Baku City Hospitalda edə bilərsiniz. Əlaqə nömrəsi 012-980-050-520-0303. Professor Ali Sancar Azərbaycandadır. Nobel laureatı olan bu böyük türk alimini əlbəttə biz də Səhiyyə televiziyasına görməkdən çox xoşbəxt olacağıq. Amma hələ ki, onu deyim ki, Ali Sancar Azərbaycan Tibb Universitetində tələbələrlə görüşüb. Ölkəmizdə səfərdə olan dünya miqyaslı alim, Nobel mükafatı laureatı professor Əziz Sancar Azərbaycan Tibb Universitetində olub. Azərbaycan Tibb Universitetinin rəhbər şəxsləri ilə keçirilən görüşdən sonra professor Əziz Sancar universitetin tələbə və müəllim heyəti qarşısında mühazirə ilə çıxış edib. Atının rektoru professor Gəray Gərabəli qonağa universitetin yaranma tarixi, strukturu, tədris proqramı və təhsil prosesi barədə ətraflı məlumat verib. Nobel mükafatçısı Amerika Birləşmiş Ştatlarının Şimali Karolina Universitetinin biokimya və biofizika fakültəsinin professoru Əziz Sancar Azərbaycan Tibb Universitetində olmaqdan məmnunluğunu ifadə edib. Nobel mükafatçısı universitetin akt zalında tələbə və müəllim heyəti üçün xərçəng xəstəliyinin müalicəsində 5 etanol, 2 dioksiridin tətbiqi mövzusunda mühazirə oxuyub. "2007-ci ildən bəri aparılan araşdırma müəyyən eləyib ki, bir çox tatı vuran insanlarda dəri xərçəngi yaranır. İspatına baxaq. Döymə mürəkkəbi xərçəngə səbəb olur. 20-60 yaşında şəxslər arasında tədqiqat aparılıb. Tədqiqatın nəticələrinə görə döymələr bədxəstəli limfomanın yaranmasına səbəb olur. E-Clinical Medicine jurnalında dərc olunan son araşdırmada tədqiqatçılar döymə mürəkkəbinin dəriyə tətbiqi zamanı bədxəstəli limfoma və limfoma alt tip riski arasında əlaqəni müəyyən edib. Tatu mürəkkəbləri immun reaksiya yaradır. Nəticədə döymə mürəkkəblərinin inyeksiya yerlərindən miqrasiya baş verir. Qaçışlar 2007-ci ildən 2017-ci ilə qədər 20 ilə 60 yaşında şəxslər arasında onkologiya diaqnozu qoyulmuş bədxəstəli limfoma hadisələrini müəyyən etmək üçün İsveç Milli Səlahiyyətli Reyestrləri təhlil edib. Daha sonra immunosupresiv dərmanlardan istifadə nəticəsində qarşılığın təsirini qiymətləndirmək və limfoma arasındakı əlaqəni araşdırmaq üçün analizləri apardı. Onlar daha çox sübut toplamaq üçün Beynəlxalq Xərçəng Araşdırmalar Agentliyinin arxivindən istifadə edib. Nəticədə tatu olan şəxslər limfoma inkişafı riskinin daha yüksək olduğunu göstərib. Döymə mürəkkəbinə məruz qalma ilə limfoma diaqnozu arasında 2 ildən az bir boşluq olduğunu bildirən fərdlərin limfoma inkişaf etdirmə ehtimalı yüksək idi. Acılı yeməyi sevirsinizsə, bu video sizin üçündür. Çünki bu videodan sonra biləcəksiniz, acı bibər yemək orqanizmə xeyirdir, yoxsa ziyandır. Bəlkə az qədərində yemək daha xeyirlidir. Bütün sualların cavabı növbəti sujetdə. Frontiers in Nutrition jurnalında dərc olunan son araşdırmada tədqiqatçılar çili bibərinin qəbulunun tezliyi ilə pilənmə riski arasındakı əlaqəni araşdırıb. Milli Sağlamlıq və Qidalanma Müayinə Sorğusunun məlumatına görə Amerika Birləşmiş Ştatında kişilərin təxminən 35% və qadınların 40% pilənmədən əziyyət çəkir. Pilənmə müxtəlif sağlamlıq fəsadları, o cümlədən ürək-damar xəstəlikləri, diabet, metabolik sindrom, böyrək və qaraciyər xəstəlikləri, həmçinin bəzi xərçəng növləri ilə əlaqəli
verilib. Çoxsaylı araşdırmalar ədviyyatların və otların, o cümlədən çili bibərinin sağlamlıq faydalarını qiymətləndirilib. Çili bibərinin aktiv tərkib hissəsi olan kapsaisin, xərçəngin, ürək damar xəstəliklərinin, xroniki ağrıların və neyrodegenerativ xəstəliklərin müalicəsində perspektivli nəticələr göstərib. Çili bibərinin enerji artırdığı, iştahı azaltdığı və lipid oksidləşməsini yaşıllaşdırdığı aşkar edilib. Tədqiqat 6138 iştirakçını əhatə edib. Çili qəbulu ilə bağlı məlumatlar qida sorğusundan toplanıb. Bu məlumatlara əsasən iştirakçılar 3 qrupa bölünüb. Çili qəbulu etməyən, bəzən çili qəbulu edənlər və tez-tez çili qəbulu edənlər. Gəlib texnologiyanın elə bir mərhələsinə çatdıq ki, süni intellekt şəklinizə baxıb, sizdə ürək xəstəlikləri var ya yoxdur sualına cavab verir. İnanmırsınız, sujetə baxın. Süni intellekt foto ilə ürək xəstəliyini təyin edəcək. Çinin Sinhua Universitetinin alimləri termal görüntü cihazı ilə qeydə alınmış üz görüntüləri və süni intellektin kombinasiyası ürəyin işemik xəstəliyinin mövcudluğunu dəqiq proqnozlaşdıra bilir. Araşdırmanın nəticələri BMJ Health and Care Informatics jurnalında dərc olunub. Alimlər izah ediblər ki, yeni üsul termal görüntüyə əsaslanır. Bu tip tədqiqat infraqırmızı detektorlardan istifadə edərək obyektin səthində müxtəlif temperaturlu sahələrin paylanmasını qeyd edir. Termal görüntüləmənin xəstəliyin proqnozlaşdırılması üçün perspektivli bir vasitə olduğu sübut edilib. Çünki o dəri temperaturunun nümunələri əsasında anormal dövriyyə və iltihab sahələrini müəyyən edə bilir. Alınan məlumat və şəkilləri emal etmək, həmçinin diaqnozun dəqiqliyini və səmərəliliyini artırmaq üçün alimlər süni intellekt texnologiyasından istifadə edirlər. Həmçinin qeyd edilir ki, işemiyanın ən əhəmiyyətli istilik indikatoru üzün sol və sağ tərəfləri arasında ümumi temperatur fərqi olduğu üçün süni intellekt bunu asanlıqla təyin edə bilir. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Sağlamolun.az saytından isə tibblə və sağlamlıqla bağlı çox maraqlı xəbərlər oxuya bilərsiniz. Mən isə xatırladıram ki, Səhiyyə televiziyasında STV xəbərin baş sponsoru hər zaman Baku City Hospitaldır. Sağlamlığınıza cavabdeh olan və peşəkar professional həkimlərin yanına getmək istəyirsinizsə, o zaman 050-520-0303 nömrəsinə zəng edin, həkimlərin qəbuluna yazılın. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, salamat qalın.